Azərbaycan qadını. Həmişə bu ifadəni xüsusi vurğuluyuruq. Əslində elə xüsusi vurğulanmalı ifadədir. Zərif cinsin nümayəndəsi hesab olunsa da, gördüyü işlərlə adını daima birincilər sırasına yazır, ən inanılmazları reallığa çevirməyi bacarır Azərbaycan qadını. Bugün də sizə məhz onlardan birindən, adını sonsuz səmaya qızıl hərflərlə həkk etmiş Leyla Məmmədbəyovadan danışacağım. Leyla Məmmədbəyova Azərbaycanın, Qafqazın, həmçinin bütün Cənubi Avropanın və Yaxın Şərqin ilk qadın təyyarəçisidir. İlk əmək fəaliyyətinə 1930-cu ildən başlayan Leyla Məmmədbəyova sənət təhsilini Bakı Aeroklubunda alır. İlk uçuşunu isə 1931-ci ildə yerinə yetirir. Sonralar təhsilini Moskvada davam etdirmək qərarına gəlir. Elə həmin illərdə şans üzünə gülür. Belə ki, Leyla Məmmədbəyova 1933-cü il martın 17-sində Moskvanın Tuşino aerodromunda U-2 təyyarəsindən paraşütlə atlanaraq Sovet İttifaqının ikinci qadın paraşütçüsü adını qazanır. Qarşıda isə onu daha böyük uğurlar gözləyirdi. Birincilik qələbəsi. 1934-cü ildə Cənubi Qafqaz Respublikaları arasında keçirilən paraşütçülər yarışında Məmmədbəyova birinci yeri tutur. Azərbaycan Mülki Aviasiya Muzeyində ilk qadın təyyarəçimiz Leyla Məmmədbəyova aid olan çox zəngin materiallar vardı ki, hansı ki ekspozisiyamızda nümayiş olunur və fondumuzda mühafizə olunur. Onların arasında bu şəkildə diqqətinizi çatdırmaq istəyirəm. Hansı ki bu foto şəkildə Leyla Məmmədbəyova ilə İngiliz qadın təyyarəçisinin görüşü əks olunmuşdur. Şəklin çox maraqlı tarix var. Belə ki, 1933-cü ildə Moskvada dərc olunan Aganyuk jurnalının üz qabığında Leyla Məmmədbəyovanın şəkli verilmiş və altında belə bir cümlə yazılmışdı. Azərbaycanlı qadın şərqin ilk təyyarəçi qadınıdır. Və çoxları o dövrdə buna inana bilmirdi və həmçinin bu qadın jurnalda şəkli görmüş və inana bilməmişdi və öz gözləri ilə şərqli qadının təyyarəçi sürməsini görmək üçün Moskvaya gəlmişdi. Bu zaman Leyla Məmmədbəyova təyyarəsi ilə göydə dövrə vurub yenə inəndə kabinədən düşəndə qadın belə bir heyrətlə qışqırmışdı ki, afərin, bu əsil inqilabdır. 1941-ci ilədək aviasiyanın mayoru kimi fəaliyyət göstərən Azərbaycanın ilk paraşütçü qadını sonralar sənətini Bakı Aeroklubunda müəllim kimi davam etdirir. Bu bizim tanıdığımız, mənbələrdən tanış olduğumuz Leyla Məmmədbəyovadır. Oğlu isə deyir ki, o təkcə paraşütçü qadın yox, həm də yaxşı musiqiçi idi. Mənim anam musiqini sevən insan olub. O tarda, gitarada və fortepianada ifa etməyi bacarır. İnstitutu bitirəndən sonra o bütün enerjisini uşaqlarının tərbiyəsinə ayırmışdı. Elimizdə həmişə qonaqlar olardı. Hamı ona hörmət edir və eyni zamanda ondan çəkinirdi. O çox güclü qadın idi. Məqsədinə çatmağı bacarır, heç nədən qorxmurdu. Onun sözü bizim üçün qanundur. Mayor Məmmədbəyovanın arzuları böyük idi. O müharibədə də iştirak etmək istəyirdi. Amma 4 uşaq anası olduğu üçün onun böyük vətən müharibəsində iştirakına icazə verilmir. Leyla xanım yenə də tükənmir. O məhz həmin illər ərzində yüzlərlə desant və 4000 paraşütçü hazırlayıb cəbhəyə yollayır. Həmin tələbələr arasında 2 nəfər Sovet İttifaqı qəhrəmanı adına layiq görülüb. 1949-cu ildə sonuncu uçuşu ilə Məmmədbəyova təyyarəçi karyerasını başa çatdırır. Bu gündə Leyla Məmmədbəyovanın davamçıları yetişməkdədir. Onlar tək seçdiyi ixtisasla deyil, igidlikləri, cəsarətləri, işlərinə olan sevgiləri ilə biz bir daha əmin edirlər ki, Azərbaycan gəncləri daima birincilər sırasında olacaq.